Hər kəs salamlayıram, dəyərli Əli Xəzər TV-nin abunəçiləri. Videomu bəyənək, daha çox insana getsin. Bizlərə dəstəyinizi bu cürlə bildirirsiniz. Qardaş, dərman və vitaminlərimiz də var. Azərbaycanın bütün bölgələrinə göndərə bilirik. Nömrəmizi də deyək: 070 620 88 03. Bax, bütün bu deyək ki, bit olsun, boğazda olan pendirləmə, göz sulanması, Bəs bu xəstəliklərdən artıq. Quruma. Bəli, bu dərmanı zad verməlisən vaxtında sağlam olsunlar. sağlam olsun. Bəli. Bit dərmanı olsun. Baxın, qızdırması halsız olan quşlara, bulqar hapımız. Xəstə quşlar istəyən ramini ala bilər xəstə quşlar. Bəli, 35 manat olsun ha. Hamısı vardı dərmanların. Baxın, quşlarda göz sulanması, xırıltı, möcüzəmiz də vardı. 15 manat, 35 manata, 30 manata da böyük olanıdır. Balaq tabletkaları vardı. Qiymət 20 manatadır. Burada belə bira mayası, qolt mayalarımız da var. Dəst olaraq 45 manatdır. Və burada əsas hal-hazırda olan bax, qarın getmə, salmonella resepsiyon, parastop, salmonella yenə də parastop. Bax bunların qardaş, belə deyək, bax burada işarə qoymuşuq. Yəni hansınsa aşmışıq, qram-qram veririk. 2 litr suya qatlanıb 4 manatdır. Həmçinin qurma, hamısından yəni aşmışıq. İstəyənlər yaxınlaşa bilərlər. Yəni əldə eləyə bilər. Baxın, bala tabletkası həmçinin Tyson firmasının Atom 500 ədəddir içərisində, qiymət 40 manatdır. Papuqaylar və göyərçinlər üçün bu cür keyfiyyətli, gözəl vitaminlər var. Həqiqətən də gözəl vitaminlərdir. Alanlar razılıq veribdir. Yəni eləsi var deyir ki, balalarda tüh çıxmırdı. İki partiya bala götürdün, əslində üçüncü partiyada istirahət verməlisiniz də, yəni. Bizdə bala götürürlər, çoxlu bala götürürlər. Ona görə vitaminini də təmin eləməlisiniz. Belə çox gözəl nəticəsi olub. Bu cür də vitaminimiz var. Bunu da keçməyək. Yayın vitamini, sarımsaq yağı vitamini də buradadır. Qiymət 25 manat, 25 manatdır. Nömrəmizi bir daha deyək: 070 620 88 03. Azərbaycanın bütün bölgələrinə də göndərə bilirik. Salam aleykum hər kəsi Sabunçu Quş Bazarından salamlayırıq. Kanala abunə olub videoları bəyənməyi unutmayaq. Zəhmət olmasa hər kəs videoları bəyənsin. Yəni bəyənlərimiz dəhşət dərəcədə az gəlir. Sizlər üçün çəkiş edirik. Bəzən düzdür, yuvadırıq, çəkişlər biraz gec paylaşırıq. O da işlə əlaqədardır. Allah hər kəsin malına, mülkünə bərəkət versin, ruzusunu yetirsin inşallah. Kanala abunə olub videoları bəyənək. Çox xahiş edirik, zəhmət olmasa. Keçək sizlər üçün qiymətləri maraqlanaq. İşte bu Çinlesiydi bu. Ne bu? Hə, Çin nişanlı olan. 10 manata Çin. Ağla neçədir bə? Salam əleykum. Ağla neçədir? 8'e var, 9'a var, 10'a var. 8, 9, 10, 7, hər cür qiymətə var. Her şey var. Nömrə deyil satmaq üçün? De gəlsin. 070, 070 315, 315 15, 70. 15 73. İstəyənlər olsa əlaqə saxlasınlar. Hara quşlardır bunlar? Masazı. 300 dənə quş var. Optova götürən olsa aşağı yerdə var. Gelsin seçsin. Evet. Seçmə də var içində. Hə, seçmək də olar. Bazar olsun. Salam əleykum. Neçədir bu qarabaş? 50 manata. Neçə tükdür o? 20 tük. Boncuklu neçədir bə? Kafeni boncuklu. 20 manata. Pakistan göyərsinləri 30 manata. Bir dənəsi Cütü 30 manat, bir dənəsi 15 manata. Çəp neçədir? Qara quyruq çəp orada 20 manata. Gözxallar 10 manatdan gözxallar. Nömrə deyirsiniz? Bazar olsun. Neçə qırmızı boncuklar? 40 manat. Ağlar. 30, 40. Nömrə demisiniz? Nömrə satmaq üçün. Bazar olsun. Salam aleykum Məşli baba. Allah köməyin olsun, var ol. Sən necəsən? Şükür, elhamdülillah. Quş. İçdim baba, sağ olasın. Quşların bir dənə qiymətini deyə baba. O da əbrəş boyun. Bu maya dəstə də qoyuruq özdə. Yəni göstərim lap. Problem deyil. Amma sağ ol. Dəstə əbrəş quyruqdur. Mayadır. Mayadır. Deyib bala verən mayadır. 50 manat. 50 manata. Bu 20 manat. Bu hələ cavandır. 20 manata cavan. Küləyə gedir. Şimdi onu satmaq istəmirəm. Bu satılmır. O satılmır. Sarı boyundan neçədir Məşədi baba? Boyunlar bax. Bu kekilli, o bu niyə belə? Çəkilli Mayadır. 40 manat. 40 manata. 30 manat. Bu da 30 mayadır. manata. Bu 20 manat. Bu ise 20 manata. Cavan. Sarı 15 manat maya. Sarı 15 manata mayadır. Bu 30 manat. 30 manata İranski bir şəkil. Əbrəş neçədir bə? Bu 15 manat. 15 manata əbrəşdir. Bax 10 manat. Flamingolar neçədir? Flamingolar pamuklara cütdür oyna. O cütdülər. Hə, cütdülər. İkisi 25 manat. İkisi 25 Bu da manata. 15 manat. maya. 15 manata mayadır. Bu ağ quyruq erkəkdir 20 manat. Qara quyruq 20 manata erkəkdir. İki kekil əvrəş. Qoşa şəkil əbrəş 20 manata. Allah bazar versin baba. Nömrədir göy nömrə. 051. 051 892 09 19. İstəyən olsa əlaqə saxlasınlar. Quşbazlara salam. Quşbazdan salamlayır baba işte baba. Xaricdə yaşayan qəriblər salam. Hər vaxt. Bundan müğayət. Bildiyiniz kimi quşlar üçün lavazımatlar satılır. Minerallarımız 7 manatdır ovuç paska. Papuqay üçün mineralımız 5 manatdır. Üzüklərimiz 30 qəpik, 40 qəpik, 20 qəpik, 10 qəpik. 10 qəpik bu üzüklərimiz, 10 qəpikdir bu üzüklərimiz. Nömrəli üzüklər var. 15 manata paskası, 100 dənə içində. Qırqovlar üçün açkilər var. 50 qəpiyə. Üzük qabımız 5 manata, quş qabımız, yəni quş vaksini demək üçün, dərman vermək üçün qoyulan qab 10 manatdır. Folluqlarımız 2 manat 50 qəpikdir keçəsiz. Keçəsi ilə bir yerdə 3 manatdır. 2 manata bu tünəklilərimizdir. 2 manat 50 qəpiyə qara tünəkliyimizdir. Su qablarımız litr yarımlıq antibakterial su qabımız 7 manatdır. Normal 6 manatdır. 5 manat 2 litr su qabımız var, 5 manatdır. Güzel yem qabı, su qabısı 2 manat 50 qəpiyə. Dəmir yem qablar uzun 1 metrlik 20 manat, 75 santim 15 manat, 50 santim 10 manat, 25 santim 7 manat, balaca 15 santim 5 manatdır. Qəfəslər üçün su qabı 10 manat, 11 manatdır. Mineral qabımız 7 manatdır. Böyüklər var, toyuqlar üçün su qabını, yem qabını. 12 litr su qabımız 12 manatdır. 8 litr su qabımız 8, 7 litr su qabımız 8 manatdır. 5 litr su qabımız 11 manat antibakterialdır. 3 litr su qabımız antibakterialdır. 9 manatdır. İstəyənlər olsa 050 763 41 01 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. 050 763 41 01. Çox ləvazimatlarımız var. Bəzən burada məsələn satılıb qurtarıb. Quşlar yetmir, pompalarımız da var. Burada bir dənə belə zvanok var. Alatlar. Zəhmət olmasa yorumda yazın görün bu zvanok necə zvanokdur. 150 manat. Baxanlar yorumda yazsınlar. 150 manat. Qurban da Əbəşdən Bakıdan göyərtini. Bu pazardır da. 10 manat verir. Əbəş 10 manatı, Pakistan göyərtini Bu da 10 manat. 10 manatdır. Qaraquyruqlar Qaraqırıqlar 7 ilə. 7 ilə çəp 8 manata, Qarabaş 5-ədir. 5 manata göz çıxarlı. Sil də 5-ədir. Sil də 5-ədir. Ağqanat da 5-ədir. Ağqanat da 5-ədir. Bu kör kuş ilə şey. Ağbaş neçədir? Ağbaş 15-ə. 15 manata. Əbrəcbon 30 manat. Əbəş boyun 30 manata, qaraboyunlar Qaraboy bu abrezdir. Abrezdir, 40 manata. Göy abrezdir. Köy abrezdir, 30 manat. 30 manatıdır. O da Əbrəşdir o, əvrəcdir. O da 25-ədir. 25 manata. Göy neçədir 20 bə? manatı da təmizdir. 20 manata təmiz kəməri göydür. Nömrəni deyək qurban da. 055 055 832 832 0003. 0003. İstəyənlər olsa əlaqə saxlasınlar. Akif dayı bazara elə indi gəlir. Bazara indi gəl, yatırsan e. Yayla yatmıyor. O yaylada silmez. O nədir? Su içsən? O çıxardı bunu sonra. Yo. Deyil sözünə çıxır. O boyuncular neçədir bə? Cütü 40 manat ha? Maşallah qəşəng boyuncular cütü 40 manat. Burası boyuncular neçədir bə? Bunlar 25 manat. 25 manata sonu. Cep erkeği. Səpər şey var burada. O neçədir bə? Son 10 manat. Sonu 10 manata. Sallah qənətdir. Nömrə yazmırsan. De. 055 055 870 870 05 15. 05 15 İstəyən olsa əlaqə saxlasınlar. Bazar olsun. Çox sağ ol. Qiymətlər bir dənə deyək də zəhmət olmasa. 10 manat, 8 manat, 7 manata. Aşağıda çillərin cütü 20 manat, qəşəngdirlər ha. Onda mor neçədir belə, qırmızı ilə mor? Biri 5 manata. Nömrəni deyirsən? 055 787 67 53. İstəyənlər olsa əlaqə saxlasınlar. Bazar olsun. Çəp. O bir şey bir dənə aşağı yuxarı qiymətdir belə deyək. 5-dən 10-a qədər. 5-dən 10-a qədər. Hər nişanda demək olar ki, quş var. Onlar səndir yoxsa yox? Onlar 5-dən 10-a qədər. Onlar da 5-dən 10-a qədər. Hansı? Sarı? Yox, İran deyil. Nömrəni deyirsən satmaq üçün? 077 077 590 590 70 61. 70 61. İstəyənlər olsa əlaqə saxlasınlar. Amma deyin buzovuna. Mənə 5 manat. Çox rahatdılar belə. Balalardır onlar da. Neçədir onlar? Biri 10 manata. ...30 manat, 25 manat. De, 077 077, 744 744, 56 44. 56, 44. 30 manat, 20 manat, 25 manat. Hə. 25 buyurun, 30 manat. Neçəli bağlar? Maaşını yer ya. Çox adam soruşur, gözü babarda. Bazarda papaqaylar var, balalar 10 manat, 15 manata. Allah razı olsun, nə var nə yox, canım başım, vəcəzlərdən. Quşa yaxşı qulluq eləyirəm. Cütləşibdir. Allah bərəkət versin. Elə bir də gəlməsin ha. Yox, ondan Xəzər. Neçə boyungüllülər? Oyuncuların biri 8 manat, 9 manat, 8 manat, 9 manat, 10 manat. Əbəş neçədir bə? 15 10 manat. 10 manata. Nömrə deyək. 055 055 414 39 22. 411 39 22. 414. 414 39 22. İstəyənlər olsa əlaqə saxlasınlar. Amma Əbrəşin gözəl rəngi var ha. Əbrəş quyruq ağbaş neçədir? Əbrəş çəp maşallah 30 manata çox qəşəng. Neçə tükdür o? 18 tük. 18 tükdür. Ağ neçədir bə? Ağlar 5 manatdır. Ağlar, bax gör. 5 manatdır. Göz xallılar 5 manatdır. Pakistanlar Pakistan 15 manat. biri 15 manata Pakistan göyərçinləri. Əbrəş neçədir? 5 manat. 5 manata. Mongilli 10 manat. 10 manata qırmızı boyunculluk. Ağ neçədir bə? 5 manat. 5 manata. Nömrə deyirsən? 050 050 344 344 02 80. 02 80. İstəyənlər olsa əlaqə saxlasınlar. Allah bazar versin. Bu drakonlar neçədir bə? Həsən da. 10 manat. Bir dənəsi 10 manata. 5 manatdan da var. 5 manatdan da var. Taklalar neçədir bə? 15 manat. Sütü 15 manat taklalar. Hə.